Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Dəniz Əsədova həmkarı və müəllimi Cabbar Musayevi məhkəməyə verib. Big Az Qafqazinfo'ya istinadən xəbər verir ki, qadın ifaçı tanınmış müğənnini onun şəxsiyyətini alçatmaqda ittiham edib. İttihama görə Cabbar Musayev sosial şəbəkələrdə saxta hesab açaraq Dəniz Əsədovanı və ailəsini təhqir edib. Məhkəmənin hazırlıq iclası yanvarın 24-ünə təyin olunub. Binəqədi rayon məhkəməsində keçiriləcək prosesə hakim Mahirə Kərimova sədrlik edəcək.